Təbiəti qorumaq, sintetik torlar vasitəsilə brakonyeri edərək balıq ovlanmasının qarşısını almaq, balıqçılıq mədəniyyətini aşılamaq, idman balıqçılığını inkişaf etdirmək. Turnirin əsas devizi bunlar idi. Balıqçılıq idman növü ölkəmizdə böyük bir vüsət alıb. Çünki bu elə bir idman növüdür ki, burada insanlar nəinki yarış xarakterli daşıyır, həm də mənəvi istirahat edir. Belə yarışların keçirilməsinə çox maraqlıdır. Qardaş Türkiyədən də iştirakçılar olmaqla turnirdə ümumilikdə 47 balıqçı iştirak edib. Dəniz sahilində yerlər püşkətma ilə təyin olunub. Yarışın tək qadın iştirakçısı da qardaş Türkiyədən idi. 11 yıldır balıq tutuyorum. Eşimlə birlikdə tutmaya başladım. Balıq tutmayı çox seviyorum. Türkiye'de de turnuvalara katılıyoruz. Geçen yıl Kocaeli'de yaptığımız turnuvada ikinci oldum kadınlar kategorisinde. Kocaeli'de bildirirsiniz ki ikinci olmuşsunuz. Evet, ikinci oldum. Burada neseniz olacaksınız ve birinci olacağım. İştirakçılar yarışa uzunluğu 3 metr 90 santimetreden kısa olmayan 2 tilovla katılıp, tutulan balıklar ölçülerine göre kıymetlendirildi ve 17 santimetreden küçük ölçülü balıklar qeydiyyata alındıktan sonra geri suya bırakılıp. İki devlet, tek milletiz. Yabancılık çekmiyoruz burada. Ortam güzel, hava güzel. Balık açısından da güzel bir hava var. Bakalım nasip. İnşallah güzel bir şeyler, güzel bir turnuva olur. Kazasız belasız. Hem dincəlirik, hem de bir idman növüdür. Məşq oluruq. Bu üçüncü yarışımızdır. Qoşulmuşuq yarışlarımıza. Yarışın ilk üçlüyü kubok və hədiyələrlə mükafatlandırıldı. Birinci pilləyə 49,5 santimetrlik kefal balığı tutmaqla Fərman Abdulov yüksəldi. Faiq Namazov isə kilovu ən uzağa 250 metr məsafəyə atmaqla balıqçılar sırasında liderlik kazandı. 3 dəfə iştirak eləmişəm, üçündə də yer tutmuşam. Bu dördüncüdür, təkcə mən deyiləm. Ən uzağa atan uşaqlardan da var. Yəni var, yetərincə... Bizim Azərbaycanda uzaq atan uşaqlardan var. Qeyd edək ki, turnir Balıqçılar İttifaqının təşkilatçılığı ilə baş tutub. Zəfər adlı balıq ovu yarışı ikinci ildir keçirilir. Qeysər İman, Rövşən Ağalarov, Mümtaz Xəlilzadə, ASTV Xəbər.